Qaqanın vaxtı ilə pul meşox-meşox gəlib bura. Vaxt olub maşını mən sürürdüm, qızlar mənim dalımca düşürdü. İndi qocalmışam, cavanlıq heyf getdi. Qaqanın əskəri də elə belə olmayıb, ya. Dağıdırdım onları. Ha, Elon Musk yoxdurmu? Deyilir dünyanın ən varlı adamı. Dönən kimi mənim yəni bu çenk olub, yox. Dəqiq elədi, ay Elnur. Mənim o vaxtı Çerkez bazarında 100 dənə toçka olub. Ne qədər? Ay Elnur, bə keçən dəfə deməmişdin sən, mən heç vaxt Rusiyada olmamışam. Adil, kimə Amerikadan maşın lazım olsa mənə desin. 10 dənə maşın ucu yoldadır. 5 dənəsi də ucu Rastamoşkadan keçibdir. Ay Elnur, Hə. o gün Elbrus var idi. Deyir Elnurun mənə 10 manat borcu var. Onu deyir niyə vermir, denən versin. O da hamıya deyir. Nə olur? Bir 10 manat da ona verəcəm. O, Dubayda Burj Xəlifa var. Qardaşınızın da var. Amma gedib orada dincəlir. Dincəlsin də. Qardaşınız bunu vaxt ilə çappa-çappa idi. İndi rumkaya keçmişəm. Qocalmışam. Ay qaqa, o vaxtı da 100 qramdan sonra özünü itirirdin də. İndi rumka ilə nə içsən ki güya?